Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Yanvarın 4 yılı Laçın rayonunda çətin reliefli dağlıq ərazidə hərbi nəqliyyat vasitəsi qəzaya uğrayıb. Yeni Sabah az məlumat verir ki, bu haqda Müdafiə Nazirliyi xəbər yayıb. Qəza nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları İsmailov Həsən Ümidoğlu və Axundov Səxavət Fərasətoğlu həlak olub. Müdafiə Nazirliyinin rəhbərliyi bədbəxt hadisə nəticəsində həlak olanların yaxınlarına və əzizlərinə dərin hüznlə başsağlığı verir. Ümumən avtomaşında 11 nəfər olub. Onlardan ikisi həlak olub, ikisi ağır vəziyyətdə Xankəndi xəstəxanasına yerləşdirilib. Başqa xəsarət alanlar isə Bərdə rayon mərkəzi xəstəxanasına gətirilib. Bugün Laçında hərbi nəqliyyat vasitəsinin qəzaya düşməsi nəticəsində 2 hərbi qulluqçumuz həlak olub. Səfərbərlik və Hərbi Çağırışa Xidmətinin İctimaiyyətlə Əlaqələr və Beynəlxalq Münasibətlər Şöbəsinin rəisi Pərviz Sədrəddinov Qafqaz İnfonun sorğusuna cavab olaraq qeyd edib ki, şəhid statusu qanuna uyğun olaraq hərbi hissə tərəfindən verilən bildiriş əsasında verilir. Qeyd edilib ki, bugün həlak olan hərbi qulluqçular, Həsən İsmailov və Səxavət Axundova xidmət vaxtı həlak olmalarını təsdiq edən rəsmi arayış təqdim edildikdən sonra şəhidlik statusu veriləcək.